Bu Elinadır. Cəmi 14 yaşı var idi. O indi aramızda yoxdur. Biz onu uzaqlaşdırdıq. Çünki bizə bənzəmirdi. Elinanın sağ qalmasına nail ola bilərdik. Bu isə əfsanədir. 15 il övlad həsrətində olan əfsanə və sahib tənələrdən bezərək ayrılıblar. Ayrılıqdan sonra hər ikisi bizim yaşadığımız dünyadan köçməyə qərar veriblər. Onları xilas edə bilərdik. Bu Firuzədir. Firuzənin 23 yaşı var idi. Çalışdığı gözəllik salonuna borcunu qaytara bilmədiyi üçün çıxış yolunu öz canına qıymaqda gördü. Biz Firuzəyə kömək edə bilərdik. Bu Jalədir. 20 yaşı var idi. Onu istəmədiyi şəxsə ərə vermək istədikləri üçün həyatını sonlandırdı. Ailəsi onu qurban verdi. Jaləni xilas etmək olardı. Bu Aytəndir. 17 yaşı var idi. Toy gecəsi oğlan və yengə onun bakirə olmadığını bildirir. Buna dözməyərək həyatını sonlandırır. Ekspertiza nəticəsində əslində qızın bakirə olduğu aydınlaşır. Aytən adət-ənənəyə, cəmiyyətə, şərə və ən sonda zamana qalib gələ bilmədi. Biz onu qoruya bilərdik. Bütün bunlar hər gün gözlərimizin qarşısında baş verir. Cəmiyyəti qaranlıqdan işığa çıxarmaq üçün hamımız hərəkətə keçməliyik. Elə indi insanlar zəifləyəndə onların yanında olub gücümüzü bölüşməliyik ki, gücümüz bərabərləşsin.